Ötən gün ATV telekanalında yayımlanan bizim verilişində əl tərəfindən saçları qırxılan gənc qadının videosu müzakirə olunub. Bir qadın A24 Azərbaycan məlumatına görə baş verənləri aydınlıq gətirmək üçün qadının qaynası proqrama zəng edib. Afədalı qadın videonun onlar tərəfindən yayılmadığını söyləyib. O, həm də gəlinin başqa oğlanla birlikdə çəkilmiş görüntülərini verilişə təqdim edib. Sentyabr ayında oğlum onun başqa adamla danışdığını tutub. Gəlib mənə dedi ki, yoldaşım kiminləsə yazışır. Biz ondan həmin oğlan kimliyini soruşanda xalası oğlu olduğunu söylədi. Sonra onun oğlan göndərdiyi səs yazılarına qulaq astıq. Səs yazılarında məni və yoldaşını lağa qoyurdu. Oğlum əsəbləşib qızın saçlarını qırxdı. Anasını dəfələrlə çağırdıq ki, gəl qızını apar. Dedi ki, öldürün qızımı. Səsi qırxılandan bir həftə sonra anası gəlib apardı. Görüntülərə biz yaymamışıq. Bu videonu qızın özünə də atmışıq, deyə bildirib.